Mehriban Arif kızı Aliyeva. Tolga Aliyev ordeniyle tertip edilsin. İlham Aliyev, Azerbaycan Respublikası'nın prezidenti. Əziz idmançılar, bizə sevinç, qələbə sevincini bağış etdiyinizə görə sizə öz dərin hörmətimi və məhəbbətimi bildirirəm. Hörmətli cənab prezident, bizim əməyimizi belə yüksək qiymətləndirib Azərbaycanın ali orden və medalları ilə təltif etdiyinizə görə hər birimizin adından sizə öz dərin minnətdarlığımı bildirirəm. Müstəqil Azərbaycanın hər bir qələbəsinin arxasında sizin əməyiniz, sizin biliyiniz, sizin iradəniz durur. Çox sağ olun ki, biz bugün qüdrətli, sabit, öz sözünü deyən və öz maraqlarını qoruyan dövlətin vətəndaşıyıq. Çox sağ olun ki, sizin və Azərbaycan xalqının birliyi nəticəsində ölkəmiz belə inanılmaz nailiyyətlərə imza atıb. Oyunlara hazırlıq zamanı bizə göstərdiyiniz dəstəyə görə çox sağ olun. Ən çətin məqamlarda, ən dramatik anlarda siz bizə arxa oldunuz və sizin ölkəmizə və xalqımıza olan inamı heç bir şübhə qoymurdu ki, hər şey əla olacaq və biz yenə də qələbə çalacağıq. Siz bir daha bütün dünyaya sübut etdiniz ki, heç bir qara qüvvələr bizi hədəf seçib qorxuda bilməz və ədalət, xoş niyyət və xalqla birlik hər zaman zəfər çalacaq.